Şəhərlərə həbs olunmuş ADF Partiyasının sədri Qubad İbadoğlu'nun artıq bugün 30-cu məhkəməsi keçirilir. Həm birinci instansiya, həm apellyasiya məhkəməsi səviyyəsində vəkillərin qaldığı şikayətlər verdiyi vəsat. Bu məhkəmələr ərzində verilmiş şikayətlərə, vəsadətlərə bir dəfə yalnız qismən təmin etməklə bağlı məhkəmə tərəfindən cavab verilib. Bugünkü məhkəmə də ilkin instansiyanın qərarından şikayətli apellyasiya məhkəməsi keçiriləcək. Qubad bəyin səhhətində yaranmış problemlərlə yana onun müalicə müəssisəsinin köçülməsi xahiş olunur. Bir nəticə gözləmirəm. Çünki Azərbaycan məhkəmələri hamı bilir ki, təyinatlı, sifarişli hökmlər əsasında konkret qərarlar verir və Azərbaycan məhkəmələrində hüquqi araşdırmalar olmadığı üçün, konkret olaraq hüquqa tapılmadığı üçün, real vəziyyəti dəyərləndirmə imkanından məhrum olduqları üçün bugünkü məhkəmədən də hər hansı bir nəticənin gözlənməsi mümkün hesab etmirəm. Kanamız var, fikir ye. Kanasız. Daha ne çakıyor?